Dəyərli izləyicilərimiz, hörmətli xanımlar və cənablar, bu gün sizləri Bakıxanov qəsəbəsi Anaşin deyilən ərazidən salamlayırıq. 3 otaqdan ibarət səliqəli, səhmanlı, tam əşyalı şəkildə satılan həyət evini çəkib sizlərə təqdim edirik. Dəhliz və mətbəx, sanitar qovşağı. Ev ümumilikdə 3 otaqdan ibarətdir. Evdə gördüyünüz bütün əşyalar qiymətə daxildir. Studio mətbəx, qonaq otağı və mətbəx birlikdə. Geniş qonaq otağımız var. Qeyd etdiyim kimi tam əşyalı şəkildə satılır. Yerləşmə yerinə söz ola bilməz. Yerləşmə yeri Anaşkin Səhran Marketin yaxınlığında yerləşir. Əsas yoldan dayanacaqdan cəmi 100 metr məsafəsi var. İkinci yataq otağı. Evin özünə məxsus balaca bir həyət yanı sahəsi var, paltar asmağa, manqalxanası var. Qeyd elədiyim həmən manqalxana, həyət yanı sahə. Evin qiyməti tam əşyalı şəkildə 79 min manatdır. Qiymət sondur. Bu qədər.